Keçmiş deputat Rafael Cəbrayılovun tikintişləri ilə məşğul olan qardaşı Elşən Cəbrayılov Binəqədidə inşa etdirdiyi mənzilləri dəyər dəyməzinə satır. Bu barədə Yeni Sabah Azza daxil olan məlumatda iddia edilir ki, Elşən Cəbrayılovun niyyəti ölkədən bir dəfəlik getməkdir. Hazırda onun rəhbərliyi etdiyi Dərhal MMC İstanbulun Bəylikdüzü adlanan ərazisində hündür mərtəbəli binalar inşa edir. Məlumata görə Elşən Cəbrayılovun ölkədən getməsi həm Rafael Cəbrayılovun borc qalmaqalı, həm də rəhbərliyi etdiyi MMC-nin vergi borcu ilə bağlıdır. Xatırladaq ki, Rafael Cəbrayılov bir neçə nəfərdən külli miqdarda borc alıb. O, borcu vəd etdiyi vaxta qaytara bilmədiyi üçün zəmanət kimi 3-cü və 4-cü çağırış Azərbaycan Respublikası Milli Məclisinin deputatının vəsiqəsinin əslini girov qoyub. Bu məsələ ictimailəşəndən sonra Milli Məclisə müraciət edərək mandatdan imtina edib. Mən istefa icazəsi ilə müraciət etmişəm. Və mən Milli Məclisə, eyni zamanda Mərkəz Seçki Komissiyasına təşəkkür edirəm ki, mənim istefamı qəbul ediblər. Hazırda Rafael Cəbrayılov borc aldığı şəxslərdən biri olan Xatirə Nəcəfov ilə məhkəmə çəkişməsindədir. O, borclu olduğu şəxslərə aldığı pulları geri qaytaracağına söz verib. Keçmiş deputat baş verənlərdə günahkar kimi qardaşı Elşən Cəbrayılovu göstərir. Hətta bu məsələyə görə qardaşı ilə arasında narazılıq var. Bir müddət əvvəl Rafael Cəbrayılovun borclu olduğu Təranə Fətəliyevə adlı şəxslə telefon danışığının səs yazısı yayılmışdı. Keçmiş deputat Təranə Fətəliyevə ilə telefon danışığında qardaşına himayədarlıq etməsindən, vergi məsələlərini yoluna qoymasından, lakin sonda qardaşının pulları xaricə daşıyaraq naxələf çıxmasından söhbət açır. Yeni məlumatlarda bildirilir ki, Elşən Cəbrayılov hətta Rafael Cəbrayılovun villasını da ələ keçirmək istəyir. Yeni Sabah Az məlumat yaymışdı ki, borclarını qaytarmaq üçün villasını satışa çıxaran keçmiş deputat artıq müştəri tapıb. Məlumatda qeyd edilirdi ki, onun qardaşının dostu da villanı almaq istəyir. Yeri gəlmişkən villa Elşən Cəbrayılovun həmin dostunun adınadır. Lakin onun təklif etdiyi məbləğ Rafael Cəbrayılovu qane etmədiyinə görə digər müştəri ilə anlaşıb. Əldə edilən məlumatda deyilir ki, əslində villanı Elşən Cəbrayılovun dostu yox, onun özü almaq istəyir. Rafael Cəbrayılova təklif edilən məbləği də qardaşı müəyyənləşdirib. Keçmiş deputat bununla razılaşmadığına görə Elşən Cəbrayılov villanın dostunun adına olmasından istifadə edərək qardaşı ilə müştəri arasındakı anlaşmanı pozmağa çalışır.